Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Pəncərədən evə daxil olan ər boşanmaq istəyən arvadını öldürdü. Gəncədə dəhşətli qətil oğul atasını qətlə yetirdi. Hadisənin təfərrüatları operativ hissədə. Silsilə oğurluqlar edən şəxs saxlanıldı. Qonşular arasında dava düşdü, qonşusunu əvvəl döydü, sonra bıçaqladı. Gəncədə ər həyat yoldaşını qətlə yetirib. Hadisə Zülfü Hacıyev küçəsində qeydə alınıb. Gecə saatlarında Salyan rayon sakini 33 yaşlı Zaur Orucov, arvadı 24 yaşlı Nurani Orucovanın yaşadığı mənzili yataq otağının pəncərəsindən daxil olaraq, qadının ondan boşanmaq istəməsi səbəbindən üstündə gətirdiyi bıçaqla 8 bıçaq zərbəsi vurub. Qadın Gəncə şəhər beynəlxalq xəstəxanasına çatdırılsa da, onun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı Gəncə şəhər prokurorluğunda cinayət məcəlləsində 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Yevlaxda silsilə oğurluqlar edən şəxs saxlanılıb. Noyabr ayında bir qrup rayon sakini Yevlax rayon polis şöbəsinə ərizə ilə müraciət edərək onlara məxsus evlərdən oğurluq edilməsi barədə məlumat veriblər. Məlumatla əlaqədar polis əməkdaşları tərəfindən müvafiq işlər görülüb. Keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində 3 evdən oğurluq etməkdə şübhəli bilinən Yevlax rayon sakini Alim Abdullayev saxlanılıb. Araşdırmalarla onun evlərdən 2000 manata yaxın ev əşyaları, ev quşları və nağd pul oğurladığı müəyyən olunub. Dindirilmə zamanı o törətdiyi cinayət əməlini etiraf edib. İstinaq zamanı 2000 manat dəyərində ev quşları, ev əşyaları və nəqd pul oğrandığı müəyyən edilmişdir. Faktla bağlı Yevlax rayon polis şöbəsində cinayət işi başlanılıb araşdırma aparılır. Qaxda iki maşın toqquşub, xəsarət alan var. Hadisə axşam saatlarında Qoraqan-Qax avtomobil yolunun rayonun Əmircan kəndi ərazisindən keçən hissəsində baş verib. Hərəkətdə olan iki minik avtomobilinin toqquşması nəticəsində sürücülərdən biri Qax rayonunun Almalı kənd sakini 50 yaşlı Qiyas Yusufov müxtəlif dərəcəli bədən xəsarətləri alıb. O dərhal Qax rayon mərkəzi xəstəxanasına çatdırılıb və ilkin tibbi yardım göstərilib. Faktla bağlı araşdırma aparılır. Sabunçu rayonu Zabrat qəsəbəsində qonşuların mübahisəsi qanla bitdi. İstixana kombinatı yaşayış masivində 43 yaşlı Rafiq Əminəli oğlu Hacıyev qonşusu 40 yaşlı Elnur Behbudoğlu Ədilov ilə mübahisə edib. Əlbəyaxa davaya çevrilən mübahisə zamanı Elnur Rafiq Hacıyevi döyərək xəsarət yetirib. Daha sonra Rafiq Hacıyev hiddətlənərək Elnur Ədilova bıçaqla xəsarət yetirib. Dava zamanı hər iki şəxs xəsarət alıb. Yaralılar xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Gəncə şəhər dəmir yolu 6 ünvanında yaşayan 25 yaşlı Yusif Mübariz oğlu Dadaşov atası 52 yaşlı Mübariz Yusif oğlu Dadaşovu bıçaqlayaraq öldürüb. Mərhum evə içkili halda gələn oğluna piyansan, get yat, sabah işə gedəcəyik deyib. Sərxoş halda atasına cavab qaytaran oğul daha sonra mübahisənin uzanması ilə onu bıçaqlayıb və öldürüb. Onu da bildirək ki, Yusif Dadaşov atasının yanında fəhli işləyirmiş. Atasını öldürən qatil oğul saxlanılıb. Faktla bağlı Gəncə şəhər prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.